Eşitməyən uşaqlar, normal uşağın səs reaksiyaları birinci, ikinci ayda demək olar ki, eyni səviyyədə olur. Lakin vaxt keçdikcə uşaq ona yönəlmiş nitqi başa düşmür və öz səsini eşidə bilmədiyi üçün onda belə deyək, kəkələmələr, anlaşılmaz səslər normal uşağın səs reaksiyasından fərqli olaraq itir və ən bəsit səs reaksiyaları qalır. Yəni, nitqin inkişaf mərhələsində qüsur tədricən özünü göstərir. Eşitmə problemi deməli, insanların təbii ki, hər tərəfli müayinəsi həkim tərəfindən aparılmalıdır, lakin bundan öncə, əvvəl valideyn özü bunu deməli, aşkarlaya bilər. Onu aşkarlamaq üçün, belə deyək, əşyanın yerə düşməsidir və yaxud da qapının bərk çırpılmasıdır, döyülməsidir, ondan sonra ayağın yerə vurulmasıdır. Yəni, bu səsə uşaq reaksiya verərsə, o valideyn fikirləşməməlidir ki, bu uşaq eşidir. Çünki çox zaman ağır eşitməsi olan uşaqlar da, insanlar da bu səsə reaksiya verirlər. Çünki onlar əşyadan yəni, alınan o vibrasiyanı hiss edirlər daha çox. Buna görə də daha çox uşağı yoxlamaq üçün səsdən istifadə etmək lazımdır. Yəni, səs vasitəsilə onu yoxlamaq lazımdır. Haradasa uşaq 5-6 metr məsafədə uşağı arxa tərəfdən yaxınlaşıb, ona pıçıltı ilə tanış olan sözləri demək lazımdır. Əgər uşaq bu səsə reaksiya vermirsə, o zaman valideyn 1 metr məsafədən yaxınlaşmalıdır və bu dəfə pıçıltı ilə yox, adi danışıqla ona tanış olan sözləri təkrar etməlidir. We'll be right back.